Salam değerli futbol severler. İğman YouTube kanalını izleyirsiniz. Azerbaycan ve dünya futbolunda baş veren en son ve en maraqlı futbol hadiselerini sizlerin nəzərinizdə çatdıracağıq. Sizler de izlədikdə suallarınızı ve fikirlerinizi şərhlər bölümünde yazabilirsiniz. Zähmətimizə dəyər vermək için videonu like etməyi unutmayın, paylaşmağı unutmayın değerli dostlar. Mən isə xəbərlərin geniş təfsilatına keçir. Alım olduqca maraqlı xəbərlər var, sona qədər izləyin. İndi isə keçək xəbərlərin geniş təfsilatına. Dəyərli izləyicilər, Qurban Qurbanov, Qarabağ komandasının baş məşqçisi möhtəşəm bir mükafata layiq görülüb. Həmin mükafat artıq bugün Qarabağın baş məşqçisi Qurban Qurbanova təqdim olunub. Mükafat ədalətli oyun prinsiplərinə görə Qurban Qurbanova təqdim olunub. Klubun saytına istinadən xəbər verir ki, təcrübəli mütəxəssis mükafatı Beynəlxalq Fair Play Komitəsinin Macaristan paytaxtı Budapeştdə təşkil olunan təqdim etmə mərasimində alıb. Xatırladaq ki, Qurban Qurbanov UEFA Konferans Ligasının 2022-ci ildə keçirilən playoff mərhələsinin Qarabağ Marsel maçında İbrahim Avadicinin əllə vurduğu qolu ləğv etdirib. 2015-ci ildə Interlə Premier Liga 3 il sonra isə Kubanla yoxlama oyununda hakimlərin səhv penaltı qərarından sonra futbolçulara zərbəni qeyri-dəqiq vurmağı tapşırıb. Bəli, Qurban Qurbanov, Qarabağ komandası baş məşqçisi bu mükafata layiq görüldü. Bir qədər sonra Bayer Qarabağ oyunu haqqında danışacağıq. Ondan öncə bəzi xəbərləri sizlərin nəzərinizə çatdırmaq istəyirəm. Azərbaycan Premier Liqasında 10-cu tura yekun vurduq, dəyərli dostlar. Dünə məlumat vermişdik artıq hansı oyunlar yekunlaşmışdı. Bugün sonuncu oyun keçirildi Qəbələ. Qəbələ Araz-Naxçıvan görüşündə Araz-Naxçıvan komandası 4-1 hesabı ilə səfərdə qələbə qazandı. Qəbələ şəhər stadionunda qarşılaşma qonaqların 4-1 hesablı qələbəsi ilə başa çatıb. Naxçıvan təmsilçisinin heyətində 32-ci dəqiqədə Turan Manafov, 44-cü dəqiqədə Qadri Məhəmməd, 69-cu dəqiqədə Elviş Maşike, 71-ci dəqiqədə Mitso Kuzmanovic fərqlənib. Meydan sahiblərindən Samuel Tetey 37-ci dəqiqədə rəqib qapısına yol tapa bilib. Bundan əlavə qeyd etməliyim ki, Qəbələ komandası 28-ci dəqiqədə İlkin Qırtımovun qırmızı vərəqəsi və 60-cı dəqiqədə Osama Xalaylanın 2-ci sarı vərəqədən qırmızı vərəqə alaraq meydanı tərk etməsi ilə oyunu 9 nəfərlə davam etdirir. Olduqca dramatik oyun izlədik dəyərli dostlar bugün və Azərbaycan Premier Ligası 10-cu turuna yekun vuruldu bir qədər öncə qeyd etdiyim kimi. Zirə bu həftədə liderliyini qoruyub saxlaya bildi. Qarabağla hər iki komanda 20 xala malikdir. Bu həftə hər iki komanda həm Zirə həm Qarabağ heç-heç etdilər. Dəyərli dostlar, 3-cü və 4-cü yerdə yer alan Səbail və Araz-Naxçıvan komandasının hələyə 17 xalla müvafiq olaraq 3-4-cü yerlər bölüşürlər. Neftçi 5-ci pillədə qərlaşıb. Sonuncu yerdə Kəpəzdir, 6 xalı var. Qəbələ isə onu 1 xal geridə qoyur. Bombardirlər siyasında isə Juninho 7 qolla liderdir. Onun ən yaxın izləyicisi Səbailin futbolçusu Aleksandr Ramalingondur. Digər 10 futbolçu isə 3 gol ilə 3-12-ci yerləri bölüşdürürlər. Növbəti xəbərə keçid alaq. Dəyərli dostlar, Azərbaycan mini futbol komandası Avropa çempionu olub. Antalya'da keçirilən Avropa Mini Futbol Federasiyasının Avrobusiness Cup şirkətlər turnirində Azərbaycanı təmsil edən Azersun şirkətinin komandası finalda Rumıniyanın Dedaman Oradea kollektivini 4-0 hesabı ilə məğlub edib və Avropa çempionu olub. Bu barədə Orxan Məmmədov Zirə komandasının səhv edəmirəmsə yox, Orxan Məmmədov, bəli, Orxan Məmmədov paylaşım edib. Dostlar, bunu da sizin nəzərinizə çatdırmış olduq. Növbəti xəbərə keçid alaq. Musa Qurbanlıq bugün növbəti oyununa çıxıb. Milli komandamızın hücumçusu və Qarabağın ex-futbolçu Qurban Qurbanovun oğlu futbol üzrə İsveç çempionatında 27-ci turun oyununda Hammarby klubunu qəbul edən Jürgen Gordon heyətində start heyətdə
meydana çıxıb. 72-ci dəqiqədə əvəzlənib Musa Qurbanlı. Qeyd edim ki, oyun 0-0 hesabı ilə yekunlaşıb və bunun məntiqi nəticəsi olaraq Musa Qurbanlı nə qol vurub, nə də qol ötürməsi verib. 22 nömrə altında çıxış edən Musa Qurbanlı. Musa Qurbanlının komandası Hürgordin hal-hazırda Çiçek çempionatında 4-cü pillədə 47 xalla qərarlaşıb. O lider Elfesburg qulundan 10 xal geridə qalır. Növbəti xəbərə keçid alaq. Dəyərli dostlar, milli komandamızın daha bir üzvü Hatay Spor komandasının da icarə əsasında çıxış edən Renat Dadaşov da bugün Fənərbaxçaya qarşı oyuna çıxıb. Artıq oyun başlayıb, dəyərli dostlar. Renat Dadaşov da start heyətdədir. Bunu da sizin nəzərinizə çatdırmış olum. Hal-hazırda Hatay Spor komandası 8 oyundan 14 xal toplayıb və 6-cı pillədə qərarlaşıb. Qonağı olduğu Fənərbaxçı komandası isə 24 xalla Türkiyə Süper Liqasında 2-ci pillədə qərarlaşıb. Lider Qalatasaraydan 1 xal geridə qalıb. Qeyd edim ki, Qalatasaray dünən 2-1 hesabı ilə qələbə qazanıb, liderliyə yüksəlib. Fənərbaxçı bugün qalib gələrsə, liderliyi yenidən ələ alacaq. Dəyərli dostlar, Qalatasaraydan söhbət düşmüşkən elə onu da sizin nəzərinizə çatdırım. Qalatasarayda dünən böyük bir itki baş verdi. Belə ki, Qalatasarayın əsas qolçusu Mari Icardi ayaq biləyindən zədələnib, onun müalicəsi davam etdirilir. Ətraflı məlumat veriləcək bu barədə. Növbəti xəbərə keçid alaq. Dəyərli dostlar, bildiyiniz kimi Qarabağ komandası Avropa Liqasının qrup mərhələsində 3-cü tur çərçivəsində Almaniyanın Bayer Leverkusen komandasının qonağı olacaq. Heyətdə kifayət qədər itkilər var idi. Daha bir itki bu sıraya qatıldı. Bildiyiniz kimi Marko Yankovic də zədələndi artıq. Müdafiə xəttində kifayət qədər zədələlər var. Abbas Hüseynov, Marko Veşovic sağ cinah müdafiəçiləri zədəlidir. Mərkəz müdafiəçilərdən Bədavi Hüseynov zədəlidir. Eyni zamanda dayaq yarım müdafiəçilərdən Marko Yankovic də bu sıraya qoşuldu. Hal-hazırda optimal vəziyyətdə olan müdafiəçiləri sizlər nəzərinizə çatdırmaq istəyirəm. Rahil Məmmədov milli komanda ilə çox əla çıxış etdi. Qarabağla da bu cür çıxış edə biləcəkmi? Bax, bu sual altındadır. Amma bu arada onu da sizin nəzərinizə çatdırım. Bəhlul Mustafazadə də mərkəz müdafiəçilərindən. Bəhlul Mustafazadə zədəli idi. Turan Tovuz oyunda iştirak ərizəsinə adı salınmışdı, amma Qurban onu meydana buraxmadı. Yəni ki, zədəsinin bərpa olacağından çəkindi. Hər halda Bayer Leverkusen ilə çətin oyun gözləyir və zədədən yeni qayıtmış Bəhlul Mustafazadəni yəni ki, meydanda görməyəcək. Ola bilsin ki, bəlkə oyunun sonlarına yaxın 5-10 dəqiqə məcburiyyəti olarsa şans verə bilər. Yəni, müdafiə xəttində gördüyünüz kimi 4-5 futbolçu artıq sıradan çıxmış vəziyyətdədir. Eyni zamanda dayaq yaran müdafiəçi Marko Yankovic də bir növ müdafiəçi, ön müdafiəçi funksiyasını yerinə yetirir və bu baxımdan müdafiə xəttində ciddi problemlərin olduğunu qeyd etməliyik. Amma düşünürəm ki, Rahil Məmmədov bu funksiyanın, mərkəz müdafiəçi funksiyasının Kevin Medina ilə bərabər öhdəsindən layiqincə gələcək. Sağ cinahda Matias Silva təbii ki, hücumlara tez-tez qoşulduğuna görə azərkeşlərin sevgisini qazana bilib qısa müddətdə, amma qeyd etməliyəm ki, o hücuma qoşulduğu zamanda müdafiəyə qayıtmaqda biraz çətinlik çəkir. Qurbanov da bu barədə bir neçə irad bildirdiyini görmüşük, dəyərli dostlar. Ümid edirəm ki, Bayer Leverkusen kimi sürətli futbol nümayiş etdirən bir komandaya qarşı Matias Silva hansı səhvlərə yol verməyəcək və bu arada Qarabağın son vaxtlar ən parlaq karyerasını yaşayan futbolçularından biri Julio Ramo haqqında da qısa bir danışmaq istəyirəm. Çox yaxşı çıxış edir, amma riskli müdaxilələri var cərimə meydançası daxilində, yaxınlığında. Bunun bir gün Qarabağa baha başa gələcəyini də düşünürəm. Ümid edirəm ki, Bayer Leverkusenlə oyunda bu baş verməyəcək və layiqli şəkildə inşallah mübarizə aparıb oyunda qələbə qazana biləcəyik. Qapıda da çox güman ki, Andrey Luniyev olacaq. Qeyd edim ki, Andrey Luniyev məhz Qarabağdan öncə Bayer Leverkusenin qapısı olub. Daha sonra azad agent statusu qazandıqdan sonra Qarabağ komandası məhz bu qapısını transfer etdi. Özünü hələ ki, yaxşı tərəfdən göstərir. Son oyunda, Turan Tovuz oyunda olduqca təhlükəli vəziyyətlərdən
kolay imkan vermedi ve azarkeşler de onun adını belirleyip stadyonda seslendirdiler. Uzun müddət Qarabağ qapısında belə bir dəstək görməmişdi. Bunu gördük. Ümid edirəm ki, Bayer Leverkusenli oyunda xüsusilə Andrei Lunievsin xüsusi önəm daşıyan bu oyunda qapımızı toxunulmaz saxlaya biləcək. Dəyərli dostlar, sonuncu xəbər də sizin nəzərinizə çatdırım. Dünyanın ən bahalı yarım müdafiəçiləri barəsində sizlərə məlumat vermək istəyirəm. Deyirdim ki, İlk onluğun son 4 pilləsində Gavi, Eduardo, Moises və Orlean Tchoumeni 90 milyonla deməli 7 10-cu yerləri bölüşdürürlər. 3 6-cı pillədə isə Pedri, Declan Rice, Federico Valverde, Rodrigo Hernandez yer alıb. Bu futbolçuların transfer dəyəri 100 milyon avroya bərabərdir. 2-ci yerdə Bavariyanın futbolçusu Jamal Musiala'dır, 110 milyon avroya bərabərdir bu futbolçunun transfer dəyəri və Realın futbolçusu Jude Bellingham dünyanın ən bahalı yarım müdafiəçisidir. 150 milyon avro qiymətində dəyərləndirilir. Qeyd edim ki, bax bu siyahıda onluqda Real Madridin 4 futbolçusu yer alıb, Barcelona'dan isə bir futbolçu belə yoxdur dünyanın ən yaxşı, ən bahalı futbolçusu yarım müdafiəçiləri arasında. Bu xəbər də sizin nəzərinizə çatdırdıq. Növbəti videoda görüşmək ümidi ilə sizlərlə sağollaşıram. Ümid edirəm ki, sizlər üçün də maraqlı oldu. Növbəti videoda görüşmək ümidi ilə. Hələlik.